rəqibinin də hələ ki heç nəyə nail olmaması o demək deyil ki, təmsilçimizdən üstün çıxış edir. Hətta mən deyərdim ki, Hidayət bəli, çevirdi rəqibini. Bu halda bir bazarı balı qazandı. Ən aşağısı bazarı balı verilməlidir burada. Və saxlama pəndi artıq verilib. Saxlayarsa 2 saniyə qaldı. Və ikonla Hidayət Heydərov Avropa çempionatında qızıl medal qazandı. Təmsilçimizi təbrik edirik. Azərbaycanı, azərbaycanlı judo sevərləri təbrik edirik. Avropa çempionatında ilk medalımızı Hidayət Heydərov bizə bəxş etdi. Çempionluğu ilə bəxş etdi. Bəli, çox gözəl bir nəticədir. Natiq Əlimbağırovu da göstərdilər. Hamı sevinir bu dəqiqə olan. Bütün judo sevərlər, hamı sevinir. Orada olan baş məşqçilər, orada olan judoçularımız. Mənə elə gəlir ki, sevinmək heç kəs yoxdur. Hər bir kəs sevinir bu axşama günü. Çox maaşımızı və o bu ildə Avropa çempionu titulunu layiqincə və inamlı şəkildə qorudu. Nadicov gözəl nəticə. Hər bir kəsi Elnur Məmməti bizim Olimpiya çempionumuz olaraq Hidayət Heydərov təbrik edir. Gözəl.